Türkiye'de liranın değerden düşmesi, enflasyon ve bahalaşmaya karşı itirazlara səhiyyətçilər de koşulub. Reuters yazır ki, lira düşmekte devam edilir ve dekabrın 16'sında rekord hedde düşüb. Cuma akşamı 1 ABŞ doları artık 15 lirayı keçib. Buna sebep, Mərkəzi Bankın faiz derecelerini daha da azaldacağı barədə məlumatlar olub ve ülkede enflasyonun seviyesi artarak 21% keçib. Enflasyon ve bahalaşma son vaxtlar ülkede itirazlara ve istifa talebiyle aksiyalara sebep olub. Səhiyyətçiləri dekabrın 15-də maaşlarının artırılması və iş şəraitinin yaxşılaşdırılması tələbi ilə etiraz aksiyasına çıxıblar. 250 mindən çox səhiyyətçisini birləşdirən 5 həmkarlar ittifaqı ölkənin bütün 81 əyalətində eyni vaxtda tətil elan ediblər. Ölkənin ən iri şəhəri İstanbulda keçirilən etiraz aksiyasında istifa şüarları səsləndirilib. Ya daha önce de Cumhurbaşkanı'nın seçim yatırımı olarak her defasında bu seçimi de kazanılan 3600'ü işleme sokacağız. Her seçimi kazandıktan sonra da defalarca rafa kaldırıldı. Yani biz artık bu oyalama taktiğine artık bir son vermek istiyoruz. Bugün sağlık ve sosyal hizmet emekçilerinin maaşları açlık sınırının bir tık üstünde, yoksulluk sınırının çok çok altında. Geçinemiyoruz. Bunu ifade etmek için buradayız. Yoksulluk sınırı üzerinde insanca yaşamaya yetecek temel ücret istiyoruz. Türkiye Tibb Asosiasiyasının məlumatına göre səhiyyə işçiləri aşağı əmək haqqı, uzun iş saati ve təhlükəsizlik riskine göre ülkeni tərk etməyə çalışırlar. Qurumun məlumatına göre son 11 ildə 100 mindən çox həkim fiziki ve diğer hücumlara məruz qalıb. Azı 10 həkim isə bu müddət ərzində xəstələr tərəfindən öldürülüb. Reuters yazır ki, Türkiye lirası təkcə bu il ABŞ dollarına nisbətdə dəyərinin yarısını itirib. Buna göre ülkede ərzaq məhsullarından tutmuş her şey bahalaşıb. Türkiye'nin Mərkəzi Bankı enflasyonun müvəqqəti xarakteri daşıdığını desə də, iqtisadçılar bunun gələn il artaraq təxminən 30% olacağını proqnozlaşdırırlar. Ölkə müxalifəti və tənqidçilər mövcud iqtisadi duruma görə hakimiyyəti günahlandırır və Prezident Rəcəb Tayyib Ərdoğanı istifa verməyə çağırırlar. Aşağı faiz dərəcəsi və bununla maliyyə bazarına daha çox lirə buraxılmasının tərəfdarı olan Prezident Rəcəb Tayyib Ərdoğan buna görə son bir ildə Mərkəzi Bankın sədrini bir neçə dəfə dəyişib. İqtisadçılarsa bunun düzgün addım olmadığını deyirlər.